Cəmil bəy, seçkilər, prezident seçkiləri yaxınlaşdıqca jurnalistlərə və digər siyasi dairələrdə çalışan insanlara təzyiqlər artıb. Sizcə bunun səbəbi nədir? Əlbəttə, Azərbaycan hakimiyyəti, özəlliklə İlham Əliyevin dövründə azad, ədalətli, demokratik seçki keçirməkdən addım-addım uzaqlaşır, yayınır. Bunun ən aydın örnəyi Avropa məkanında seçkilərin monitorinqinə yeganə mandatı olan ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun qiymətləndirməsidir və bu qiymətləndirməyə görə Azərbaycanda deməli 2008-ci ilin prezident seçkilərində saxtakarlığın səviyyəsi 23%, 2010-cu ilin parlament seçkilərində 32%, 2013-cü ilin prezident seçkilərində isə 58% olub. Görürsünüz, saxtakarlığın dinamikası necə böyük sürətlə artıbdır və faktiki olaraq Azərbaycan xalqının öz hakimiyyətini formalaşdırmaq hüququ onun əlindən alınıbdır. Və son seçkilər də daxil olmaqla, yəni nə parlamentin formalaşdırılması, nə prezident institutunun formalaşdırılmasında xalq öz hüququndan azad şəkildə istifadə edə bilməyibdir. Məsələn, yenə bir nümunə deyim sizə. Ötən 2015-ci ilin parlament seçkilərindən 22 gün öncə əldə etdiyimiz müxtəlif məlumatlara görə ki, bu məlumatların böyük əksəriyyəti hökumət kuluarlarından əldə edilmişdir. Biz 22 gün öncə parlamentə seçiləcək deputatların siyasi mətbuatda dərc etdik. 125 nəfərdən 121-i doğru çıxdı. Yəni bu 96%. Yəni seçkidən 22 gün öncə bəlli idi ki, parlamentə seçiləcək 121 deputat kimlər olacaqdı. Şübhəsiz ki, o adamların böyük əksəriyyəti şəxsi qabiliyyətinə görə, milli işə sədaqətinə görə, deputat funksiyasını yerinə yetirdiyinə görə seçilməmişdi. Yalnız hakimiyyət siyasəti üzrə 2015-ci ilin parlament seçkilərində qabaqcadan müəyyən edilmiş siyahı əsasında parlamentə düşmüşdü və qeyri-hükumət sektorunun susdurulması, mətbuatın təqib edilməsi, azad mətbuatın bloklanması, müstəqil mətbuatın ləğv edilməsi, Azadlıq radiosuna, Azadlıq qəzetinə, Meydan TV kimi Azərbaycanda geniş yayılan mətbuat orqanlarının fəaliyyətinə blok qoyulması və Kanal 13-ün rəhbəri Əziz Orucovun həbs edilməsi və digər bizim hal-hazırda müxtəlif mətbuat nümayəndələri, blokçular həbsdədir. Bütün bunlar hamısı mətbuatın susdurulması və Azərbaycan cəmiyyətində avtoritarizmin, totalitarizmin bərqərar edilməsi, xalqın öz hakimiyyətini formalaşdırmaq haqqından uzaqlaşdırılması istiqamətində atılan addımlardır. Mediada yayılan məlumatlara görə və bir sıra siyasi dairələrin məlumatlarına görə növbəti prezident seçkilərində Mehriban xanım öz namizədliyini verəcək və ən real namizəd də məhz o sayılır. Sizin buna münasibətiniz necədir? Bilirsən, bizim üçün fərqi yoxdur. İlham Əliyev olsun ya Mehriban Əliyev olsun. Onlar ikisi də eyni düşüncənin, eyni siyasi xəttin,
eyni idarəçilik formasının və eyni komandanın təmsilçiləridirlər. Və prinsip etibarilə deyək, növbəti prezident seçkilərində ya İlham Əliyev olsun, ya Mehriban Əliyev olsun, bu heç nəyi dəyişmir. Və növbəti prezident seçkilərində arzu olunan ən mühüm şey odur ki, xalqın öz seçim haqqından istifadə imkanları bərpa edilsin. Bilirsən, indi vəziyyət elədir ki, o qabaq karuselə əl atırdılar, nə bilim, topa bülletin atırdılar. İndi bu məsələlər artıq arxada qalıbdır və seçkidən əvvəl prezident aparatından verilən tapşırıqlar əsasında ən uzaq bir dağ kəndində belə protokollara yazılacaq rəqəmlər qabaqcadan Mərkəzi Seçki Komissiyasında hazır olur. Və ora topa bülletin atılıb-atılmamasından, nə bilim, karusel olub-olmamasından asılı olmayaraq, o qutudan nə çıxmasının elə də böyük fərqi yoxdur. Mərkəzi Seçki Komissiyasından gedən rəqəmlər orada təsbit edilibdir və bütövlükdə Azərbaycanda seçki institutu ləğv edilibdir. Və bu, bütün qalan gözə kür üfürməkdən ötürüdür, bir görüntü yaratmaqdan ötürüdür ki, güya seçkilər var. Belə bir şey yoxdur. Və bu günləri Azərbaycanda kimin namizəd olmasından daha çox normal bir seçki mühitinin bərqərar edilməsi, xalqın seçim haqqının özünə qaytarılması, Konstitusiyanın birinci maddəsinin bərpa edilməsindən ibarətdir. Təşəkkür edirik.